Tətil. Susun. Başlayırıq. Hə. Maşallah. Hardasın? Hazırsınız? Hə. Salam mənim əziz izləyicilərim. Bu günləri biz sizə kimi toplum gətirmişik? Bir dənə fransız oğlanı. Salam. Hə, danışdı. Bunu deyin, danışmasın. Mən eləm davam eləyirəm. Hə. No speak. No. Hə. Okay. I say you speak. Okay. Hə. Deməli belə. Deməli mənim qonşumun qızı getdi Parisə, orada oxumaya. Yəni burada oxudu, alim oldu, getdi ora. Orada da bir dənə fransıza ərə gedib, hə. Yəni adam tapmadı ərə getməyə, getdi fransıza ərə. Mən də dedim ki, sual yazın bizə. Buna nə sual vermək istəyirsiniz, siz də yazmısınız. İndi biz sizin suallarınızı oxuyacağıq, bəyoğlan da bizə cavab verəcək. Maşallah, bura gəl, kompüteri ver, orada oxuyacağım. Deməli, birinci sual belədir. Fransada mətbəx meblini kim eləyir? Oğlan tərəfi yoxsa qız tərəfi? Nous en France, on ne fait pas du tout ce système de meubles, de qui achète la maison, qui achète les meubles. C'est beaucoup plus simple que ça. Et par contre, j'ai été très surpris, c'est que quand je me suis marié avec Narguise, ma femme, que j'aime de tout mon cœur, bien évidemment, ce que je ne savais pas, c'est que dans le package, il y avait aussi des assiettes, mais beaucoup d'assiettes, et de couverts, et de couteaux, et de vases, et de bouteilles, et plein de choses. Alors, la vaisselle, ça oui, j'en ai eu beaucoup. Des meubles de vaisselle, on n'a pas eu de problème avec ça, mais la vaisselle, beaucoup. Mən başa düşmədim, maşallah bu nədir? Bakı deyir, Bakı nədir? İkinci sual da belə. Bu nə suallar? Biabır elədiniz bizi fransızın yanında. Deyirlər ki, şor xoş deyir yoxsa yox. Nə deyim? Başınızı yerə soxum sizi. Bu nə sualdır? J'ai goûté et j'ai bien aimé. Mais moi je suis français, on a beaucoup de fromage en France. Donc la compétition entre le fromage français et le fromage azerbaïdjanais, j'ai peur d'avoir à dire que le fromage français est un peu meilleur. Bülbül kimi ötür. Bilmirəm nə danışır, amma ləzzət verir, belə ürəyimə axır. Əladır. Hə, belə dedi. Bəyənməyib bizim şorumuzu. Hə, yaxşı, olsun. Nə deyim da? Mən kultur narvadım, deməyəcəm bir şey. Hə, mənə bu Fransa, o şoru sənə Bakı şoru veriblər. Sən gələrdin, Lənkəranda bir dənə şor var. Onu yeyərdin, Lənkəran şoru kimi şor yox deyə. Sən deyəcəkdin ki, ən dadlı şor odur. Hə, bu nədir? Həsən soxdu dəyirmanı elədiniz bura. O gedir, bu gəlir. O gedir, qıza keç buradan. Üçüncü sual da elə yemək haqqındadır. Biabır olduydu. Fransada 7 days kruasanları satılır ya yox? Tətil. Hə, eşidirəm. Danış. Je suis sûr qu'on peut trouver ça au supermarché quelconque, mais si vous voulez manger des vrais croissants français, il faut aller en boulangerie et acheter les meilleurs croissants du monde. Hə, nə dedi? Mən başa düşmədim. Dedi, nəsə bulandırdı, nəsə belə sözlər dedi. Boulanger. Boulanger, hə. Nədir o? Çörəkçi? Hə, o başa düşdüm. Hə, nəhayət ki, gəldi qəşəng suallara. Deyir, Azərbaycan qadını necə təsvir edərsən? La femme azérie, pour moi, est une femme de caractère, qui sait ce qu'elle veut, qui est une belle femme, une femme apprêtée, et qui donne beaucoup ce qu'elle a, et toute l'énergie qu'elle a pour sa famille, ses proches. Voilà comment je définirais la femme azérie, pour rester vivant. Qutardı, bağışdı, çox danışdı, belə danışır, ləzzət verir, yuxuya gedirəm. Yaxşı cavab verdi, başı işləyir. Deyir ki, bizim cəmaat sizə nə təəssürat bağışladı? Non, moi, tous les Azéris que j'ai pu rencontrer sont des gens très bien, j'ai été très bien reçu, c'est vraiment un plaisir d'être accueilli où que je sois allé. Si je peux juste rajouter une petite chose, c'est je prends beaucoup le taxi et c'est vrai que ça fait un petit peu peur la manière dont les taxis conduisent en Azerbaïdjan. Donc j'ai appris une expression, enfin des mots en azéri, c'est talasmiram. Oh, talasmiram. Ha, nə yaxşı. S'il vous plaît. Ətrinoy sualımız gəldi. Öz fransız dostlarına Azərbaycanlı arvadları almaya tövsiyə eləmisənmi? Bien sûr, les femmes azerbaïdjanaises sont les meilleures femmes du monde. Et à ce propos, j'ai un ami célibataire français, 40 ans, très bon parti,
si vous êtes intéressé, envoyez un mail, envoyez un message quelconque et on fera le nécessaire pour faire la connexion. İşimiz düzeldi. İşiniz düzeldi. Evdə qalan qızlar haçan tərpənirsə yazın çöşnənəyə. Əla. Gözəl qızımız gedəcək bir nəfər də xoşbəxt olacaq. Burada onları döyürlər, vururlar, öldürürlər, dəhşət işlər başlarına gətirirlər. Sizin və bizim mədəniyyətimizdə olan fərqlər sizin bu münasibətlərinizə təsir edirmi? Məşət eləyirmi? J'ai pas noté de différence culturelle majeure qui nous ait posé des problèmes. Après, c'est vrai que j'étais un petit peu déçu parce que justement, il n'y a pas ces différences majeures. Moi, je m'attendais à avoir une femme azerbaïdjanaise qui, quand je rentrais du travail, allait être là pour me servir mes petits plats, laver mes pieds, me faire un massage des épaules. Et en fait, non, c'est comme les femmes françaises. J'ai pas toutes ces petites attentions-là, donc ouais, je suis un peu déçu. Sən gələrdin, mən sənə kənddən bir dənə qəşəng qız verərdim. Bu Bakılı qızı nədir olmusan? Lazım deyildi. Azərbaycan və fransız qadınlarında fərq nədədir? J'ai pas vu de grosses différences entre les femmes azerbaïdjanaises et les femmes françaises, si ce n'est que y a beaucoup de botox. Nə, botoks deyir, hə. Hə, orada da var. Hə, onu düz deyirsən. Dəhşət, üz, göz, hamısı bu gündədir. Burada da biabırçılıqdır. Görmüsən sən. Biabır olduydu. Sizin evdə xörəyi kim bişirir? Bah, c'est la même chose que pour le massage sur les épaules quand je reviens du travail ou le lavage des pieds. Ma femme ne cuisine pas. Elle a essayé. Et j'ai compris que c'était moi qui devais cuisiner. Donc c'est moi qui cuisine. Pour ma santé et mon bien-être. Vay, pərt oldum da mən. Kimdir bunun arvadı? Arvadı odur. Hə, qıza bir-iki dənə şey öyrən heç olmasa pişirməyə də. Biabır elədin sən bizi xalq kimi, cümhuriyyət kimi. Belə olmaz. Axırıncı sualda yazmışsınız ki, bu gözəl yemək bişirə bilməyən, masaj eləyə bilməyən, Azərbaycanlı qadını olmayan qızın ürəyini necə fəth eləmisən? Gagner. Est-ce que j'ai vraiment gagné quelque chose? Aha. Je ne suis pas sûr d'avoir gagné quelque chose. Maintenant, la manière dont je l'ai séduite, peut-être, c'est une longue histoire que je pourrais te raconter bien plus tard. Mais gagner, j'ai pas vraiment gagné quelque chose. Mən bilirəm, nəsə pis dedi bir şey. Bəlkə bunu kəsək qoymuyor heç. Nə dedi? Çox sağ ol, təşəkkür edirəm sənə. Merci Baki, merci Baki. Merci beaucoup. Çox sağ ol. Xoşunuza gəldisə yazın altda, komment eləyin ki, xoşunuza gəldi. Mən gedim başqa xarici damadları da tapım, bir sual-cavaba çəkək, istintaq aparaq. Sağ olun. Sağ olun. Çox sağ ol. Çox sağ ol. Çox sağ ol. Xoşuma gəldi. Xoşuma gəldi. Sağ ol. We eat goğal. Goğal. No, we have No, you to. don't know. You don't know. We have to explain, François. We can't trust you anymore. We can't. You're fired as an advisor to the show. It means we can't trust They you look for like translation or this. anything.